Arpa neçə dedin ətə? 47 qəpik arpa. Və buğda? 65 qəpik. Bu buğda 65 qəpik. Bu buğda ilə bu buğda da fərq var? Eyni şeydir. Baş tuzdakı yəqin ki 30 qəpik. Sən hər dəfə alıram 10 qəpikdən. Bu qırmamız neçədir ətə? 65. 65 qəpik. Buna yemidir. Buğda yemi. Bunun kilo neçə dəfə? 66 qəpik. 66 qəpik. Babu çiribilis yemi. Hansı? Babu birinci yemi. 1 manat. Və inişli yemi. İnişli yemi 60 qəpik. 60 qəpik. Babu bu şey? Hansı? Bu inişli. O 60 qəpik. Bu da 60 qəpik. O yekə də 60 qəpik də. Və yarpaq çəpək neçə dəfə? 6 manat 20 qəpik. 6 manat 20 qəpik. Və unlu çəpək? 7-20. Onun yəqin çəkidə fərqi var, yoxsa nədədir? Həm çəkiləyəm unluğundan. Gördüyünüz kimi dəyərli izləyicilərimiz, standart bazarda eyni qiymətdir. Qiymətlər dəyişmir. Un yox gələmiş sizdə? Yox, neçədir, bilmirsən? 45 manat. 45 manat. Allah bazarınızı versin qadına. Günü bu qədər dəyərli izləyicilərimiz. Sağ olun, Allah razı olsun.